Şeyh Ahmed adında bir nefer mümin kişi var idi, Şeyh Ahmed adında. Bağdat'ta yaşayırdı, Necaf'ta yaşayırdı. Deyir ki, bu Şeyh Ahmed adlı kişi 20 yaşında İmam-ı Zaman'ın aşığı oldu. Yani 20 yaşında dedi ki, ilahi, daha gelmişəm sənin qapıma. İbadet əhli oldu. 20 yaşında ibadet ve itaat əhli oldu. Geldi yetişti 60 yaşında Şeyh Ahmed. 60 yaşında yine her İmam-ı Zaman değil, İmam-ı Zaman, İmam-ı Zaman. Yabne Resulullah, yabne Fatıma Zahra. 40 tane həccə gitmişti. 60 yıl təvəssül duası okudu. 60 yaşına kadar təvəssül duası okuduğunu ve dost ta bir gün İmam-ı Zamanla görürsün. 60 yaşı var, hələ o həddə qalib yetişməyir. Bir gün qocalmışdı, saç saqqılı ağrımışdı, götürdü əsasını getdi Aleyhisselamın hərəminə. Getdi başladı ağlama, dedi ki, ya Amir Əl-Məmnun, gəlmişəm sənin qapıma. Daha qocalmışam, taqətən düşmüşəm. 60 il İmam-ı Zaman deyirəm, 60 il. 40 tane həccə getmişəm, 60 il deyirəm qəbrinə. Qəbrinə Fatıma Zahra, 60 il deyirəm. Ki bir dəfə olsun İmam-ı Zaman, mənə cavab verməydi. Bir dəfə də olsun mənim görüşümə gəlməyibdir. Diş kağıt verin dedim ki, ağacan, bundan sonra da mən sənin hərəm və ərvə qoymayacağım. 60 il mən sizin övladımı çağırdım, gedədim evimə öz bədbəxtçiliyimi ağlayayım bundan sonra. Bir Şeyh Əhməd bunu dedi, çıxdı Aleyhisselam hərəmindən, gəldi evlərinə. Gəldi, gördü ki, axşam vaxtıdır. Ailə uşağı, gəlini, övladları yemək hazırlayıb, çağırdılar ki, gəsini dedi ki, yox. Yemirəm, gedirəm, öz bədbəxtçiliyimi ağlayayım, bədbəxt olmuşam. Deyir, həmən bu Şeyh Əhməd getdi, otağına başladı ağlamağa, o kadar ağladı, yıxıldı, yatdı. Yıxıldı, yatdı, gecənin yarısından yuxuda aləm rövünü gördü ki, nə deyirlər ki, Şeyh Əhməd, üstün bizdən, ağladın. Daha gəlmədəcəm bizi ziyarət eləməli, deyir ki, xuda mənə bunu deyirlər. O dedilər ki, Şeyh Əhməd, o kadar ki bizdən incimisən, ağladın, zarladın, dedin ki daha sən, ya Əli sənin qapıya gəlib edim, səni ziyarət etməyib, yoxdur. Əgər İmam Zamandan görüş istəyirsənsə, sabah gedərsən Bağdadın bazarına, açar satılan, gibi satılan bazarına. Yəni adres verirlər, nə olardı ki bizə də adres verirlər. Ta biz də, bəlkə Allah-u Teala qarşısına çıxmaq üzümüz olar. Bir adres verirlər, deyirlər ki, gedərsən Bağdadın bazarına, orada bir tane dükkan var, kıvır satan var. Gidersen sabah filan vaxtda filan satı İmam Zaman oradadır. Hanım Fatıma Zahra, Məhdəsi deyil oradadır, adres verir. Bir səhər oldu, Şeyh Əhməd Durdaya getdi, Bağdadın bazarına, o nüful dükkanına çapdı. Bir daxil olduğum dükkana gördüm ki, bir dənə seyid əyləşib, Nuran dənə seyid əyləşib, bir dənə kıvır satandı ki, bir dənə də səndələ qoydular ki, əyləşə bilər. Ben gedim sana sual verdim. Esselamu aleyke ya seyyidi ya mevla. Bu seyyid dedi ki, aleykümselam ve rahmetullah. Salamın cevabı buyurdu ki, uskut. Heç nə demə. İclis və unzur, otur və ancaq bax, müşahidə et, heç də danışma. Oturdum, Əhməd ki, əyləşdim. Gördüm ki, bu seyyidlə bu qıfısatın arasında bir dənə ayrı bu irtibat əlaqə var. Gördüm ki, bu qıfısatan bu kişi ilə deyir ki, nə gözəl biz getmişdik keçənlərdə həcc ziyarətinə. Nə gözəl həcc ziyarət edik. Ey kaş, bir dənə də nəsib olar ki, biz gedək bir yerlərdə. Bir hoş olur, inşallah, əzizim. Diyorlar ki, bir dənə gedəm Kərbala ziyarətinə, orada roza oxuyum, onsiyə roza oxuyaq. Gördüm ki, bunların arasında irtibat tamam başqa bir şeydir. Mən də izləyirəm bunları. Deyirəm, bu arada gördüm ki, bir dənə yaşlı bir dənə xanım ağlaya-ağlaya əlində bir dənə açar gəldi gedir dükkanın içində. Gəldi, qısadan dedi ki, səndən xahişim budur ki, bir dənə mənim əlimdə açar var, pula ehtiyacım vardı. Xahişim budur ki, bu açarı məndən xarab açarı idi. Bir 3-4 dinara satasan ki, mənim 3-4 dinara ehtiyacım var. 3-4 dinara götürürsən bunu məndən, mənim qəbulumdur. Deyir, bu qıvasatan dedi ki, anacan, bu asar ki gətiribsən,
İcazə ver, baxım görüm hələ bu qıfıl nəzir bir şeydir. Bəlkə də buna bir düzgün şeylərdir. Bir baxdı bu qıfıldan dedi ki, anacan, əgər buna mən bir dənə asa da qoşsam buna, işləsəm, bu baha qədər bir 9-10 dinar bunu mən sənə verərəm. Dedi ki, yox, ehtiyacım yoxdur. Elə sən bu 3-4 dinara bunu məndən al. Dedi, yox, razı olmaram. Deyir, gəldi həmən bu qıfıl satıran o 3 dinarlıq ki, 3 dinar satmaq istəyirdi. 10 dinara diye aldı qıfıla bundan pulu verdi, buna xanım yola sardı, getdi. Biraz keçmişdi ki, bu xanım təzidəndən qayıtdı dükana. Qayıtdı dükana dedi ki, qıfılın dedi ki, xanım niyə qayıtdı? Fikrini dəyişdim, dedi, yox. Bilmirəm qəlbimdən keçdi ki, istədim səni Zəhranın balası Fatimənin qarşısında mən səni dua edəyəm. Şeyh Əhməd qalxdı ki, yerindən İmam-ı Zaman, İmam Zəleyhisselam mənə qaldırdı. İmam Zəleyhisselam mənə qaldı ki, mən buradayım. Adres vermişlər, mən buradayım. Nə qıfıl satan bilirdi ki, mənlə filan vaxtı hər ticarətində olan məsum İmam Zaman Aleyhisselam imiş. Kəbəlada ondan bir yerə gedən, roza oxuyan İmam Zaman imiş. Həm də ki, o qaldırın məqamı idi ki, İmam Aleyhisselamı gördü orada. Şeyh Əhməd dedi ki, ya nə rəsullər, desəm onlara imamım, mən 60 yaşım var, 60 ildir mən ağlayıram, sızlayıram, deyirəm ki, ilahi bir dənə İmam Zamanla irtibat qura bilir, eləyə bilməmişəm. Nə Zaman Aleyhisselam cavabında buyurdu ki, Şeyh Əhməd, düzdür ki, sən 60 il ağladın, sızladın məndən görüşməyə, mənim aşıqım idin, eybi yoxdur, qəbul edin. Biri qız aşıq olanda, biri vardı aşıq olanda, sən İmam Zaman'a aşıq idin, qəbul edin. Ama ben İmam Zaman kimin aşıkıyam, burası sual aldım. Görürsən bir dənə alim misal, buyurdu ki, ağa bəs sənin kimə aşıqsən, mən aşıqəm sənə, sən kimdən aşıqsan? Buyurdu ki, mən o qıfıl satan kişiyə aşıqəm. O kəsdən ki, çalışırlar bir dənə müminin işi düzgün olsun, bir nəfərin işi sözlənsə sözlə, var dövlətlənsə var dövlətlə, İqtisadi, maddi cəhətdən olsun, fiziki cəhətdən olsun, əgər yardım edə bilirəmsə, mən onlarla bir yerdəyəm. Bəzən biz axtarırıq ki, elə misal deyirəm, mən Arifində məşğul olan İmam Zaman əlaqə quram görüşəm, yox. Ani bir qıfıl satanla bir dənə 3 dinara satırlar, 3 dinar dəyərində olan bir dənə açarı 10 dinar almalı olan insan hara geçə bilir, İmam Zamanla görüşə bilir. Odur ki, Allah inşallah bizə tövfiq inayət eləsin ki, biz onunla həddimiz deyil ki, İmam Zamanla görüşə bilərik. Amma ən azından Allah bizi qərar versin o qəsdlərdən ki, biz cəmiyyətdə öz gücümüz dəyərini yardım edə bilərik. Allah inşallah zamanlarını İmam Zaman Aleyhisselam'ın zuhurunu təcil eləsin. Allah inşallah bizi bir an belə öz